Sentyabrın 19-u saat 11:45 radələrində Azərbaycan ordusunun Ağdam rayonu istiqamətində yerləşən mövqeləri Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki Ermənistan silahlı qüvvələrinin birləşmələri tərəfindən mina atanlardan və müxtəlif çaplı atıcı silahlardan atəşə tutulub. Nəticədə Azərbaycan ordusunun 2 hərbi qulluqçusu yaralanıb. Hərbi qulluqçularımıza dərhal ilkin tibbi yardım göstərilib. Müdafiə Nazirliyindən bildirilib ki, bölmələrimiz tərəfindən cavab tədbirləri görülüb.